Bakıda və Abşeron yarımadasında fevralın 23-ü axşama dəy hava şəraitinin bəzi yerlərdə fasilələrlə yağıntılı olacağı gözlənir. Bu barədə Milli Hidrometeorologiya Xidmətindən məlumat verilib. Bildirilib ki, yarımadanın bəzi yerlərində yağıntıların qısa müddətli intensivləşəcəyi ehtimal var. Fevralın 22-sində əsasən Azərbaycanın şərq rayonlarında, 23-ündə isə əksər yerlərdə hava şəraitinin arabir yağıntılı olacağı, bəzi yerlərdə qar yağacağı gözlənir. Balakən, Şəki, Quba, Qusar, Gəncə, Qazax, Lənkəran, Astara, Naxçıvan Muxtar Respublikası, Qarabağ, Şərqi Zəngəzur bölgəsində yağıntıların intensiv olacağı ehtimalı var. Qərb küləyi əsəcək, fevralın 23-ündə əsasən dağlıq və dağətəyi rayonlarda güclənəcək.